Ermənistan dünəndən etibarən Azərbaycan ordusunun itkin düşmüş əsgərləri haqda müxtəlif uydurmalar tirajlayır. Axaras Publika Aza istinadən xəbər verir ki, dünən iki Azərbaycanlı əsgəri Qərbi Zəngəzurda gördüklərini deyən ermənilər bugün 3 Azərbaycanlı var idi deyirlər. Sisyan polisi isə 3 deyil, bəlkə 6-dı kimi iddialar irəli sürür. Baş verənlər ermənilərin saxladıqları iddia edilən Azərbaycanlı əsgərin də ssenari olduğu versiyasını gücləndirir. Lakin o dəqiqdir ki, Qərbi Zəngəzur bölgəsində yaşayan ermənilər ciddi şəkildə təşvişə düşüb. Ermənilərin ən maraqlı iddialarından biri Azərbaycanlı əskərin getdiyi evlə bağlıdır. Hıraparaq qəzeti iddia edir ki, saxlanılan Azərbaycanlı əskərlərdən biri Ermənistanın baş naziri Nikol Paşinyanın həyat yoldaşı Anna Akopyanın 44 günlük müharibədən sonra ziyarət etdiyi evə daxil olub. Cəmi bir neçə ay əvvəl Anna Akopyan Benonis kəndini ziyarət edərək müharibədə ölən Qor Qasparyanın evinə gəlmiş ailəsi ilə görüşmüşdü. Əldə etdiyimiz məlumata görə Benonis kəndinə gələn Azərbaycanlı əskərin daxil olduğu ev də məhz Akopyanın ziyarət etdiyi evdir deyə qəzet iddia edir. Görünür, məsələ tam dəqiqləşməyənə qədər ermənilərin uydurmaları davam edəcək.